Bugünün insanlarının arıları yalnız bal istehsalçısı kimi değerlendirmeleri təbii ki onların funksiyasını kiçiltməkdən başka bir şey değil. Arının bioloji funksiyası belki de bəşəriyyəti öz qanadları altında koruyup saxlamasıdır. Bəs arılar bu ağır funksiyanı hansı sxemlə həyata keçirirlər? Dostlar, bu sualların cevabını bilmək istəyirsinizsə, videonu sona qədər izleyin. Video keçməzdən öncə bu tərz videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Astara və lirikin şəfalı çiçəklərindən toplanan bu bal bir çox xəstəliklərə dərmandır. Arıçı Vüsal Hüseynzadənin yüksək keyfiyyətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vuraraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamışsınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir. Müqəddəs Quranın bal arısı mənasını verən Ən-Nəhl surəsində göstərilən konkret faktlar arının insan cəmiyyəti üçün nə dərəcədə faydalı olmasına bir sübutdur. Ancaq bu haqda biraz sonra. Gəlin arıların Einstein dəyərləndirilməsi mexanizmindən danışaq. Nisbilik nəzəriyyəsinin banisi olan Yahudi əsilli Albert Einstein həm də arılarla bağlı apardığı dərin araşdırmaları ilə də seçilirdi. Amma bu araşdırmalar elmi müstəvidə deyil, sadəcə bir hobbi xarakteri daşıyırdı. Hobbi olmasına baxmayaraq, alim uzun müddət araşdırmalardan sonra belə bir yetkin qənaətə gəldi. Arılar olmasa, insanlar da olmaz. Sonra isə argumentini nisbətən açaraq arıların vacibliyini bir daha göz önünə gətirdi. Əgər arılar kütləvi şəkildə yer üzündən itərsə, ondan sonra insanlar cəmi 4 il yaşaya bilər. Çünki arıların məhvi tozlanmanın, bitki və insan nəslinin artmasının sonu deməkdir. Arılar 130 min növ bitkidə tozlanma prosesini yaradaraq yer kürəsində bəsit desək həyatın varlığını təmin etmiş olurlar. Çünki həmin 130 min bitki bütün yer kürəsinin oksigen tələbatını ödəməklə yanaşı ekoloji tarazlığın bərpasını da təmin edir. Tozlanma prosesinin ildən ilə yavaşlanması isə sosial terminologiyada ekoloji böhran adlanan, əslində isə ekoloji tarazlığı əmələ gətirir. Kütləvi istiləşmə və havada maqnit induksiyasının artmasına gətirib çıxarır. Özündə xüsusi və hər bir incəliyə qədər peşəkarlıq meyarlarına cavab verən laboratoriyaya sahib olan arı, gündəlik uçuş zamanı iki önəmli işi görür. Hər gündə olmasa ara sıra qarşılaşdığımız çiçəyə qonan arı səhnəsi əslində bəşəriyyət üçün o anda oksigen balansını qorumaqla yanaşı öz fabrikinin məhsulu olan balı da hazırlayır. Hər bir bal arısı dayanmadan gün ərzində 20 min çiçəyə qonur. Bir arı isə orta hesabla həyatı boyu 2 milyon kvadrat kilometr qət edir. Arı bir çiçəyə qonduqda yapışqan sıx tükləri çiçək tozuna bulaşır. Sonra həmin bitkinin başqa fərdinə qonaraq çiçək tozlarına ona bulaşdırır. Bu vəzifənin icrasında isə maraqlı bir səhnə meydana gəlir. Bal arısı qızıl gülə qonsa, ətrafdakı qızıl gül çiçəkləri bitənə qədər başqa növə qonmur. Bunun səbəbi isə budur. Əgər fərqli çiçəklərə qonsaydı, çiçək tozları fərqli gül növlərinə daşınacağına görə döllənmə meydana gəlməz və çiçəklərin nəsli kəsilərdi. Çiçək nəslinin var olması sırf estetik anlamda qavranılmamalıdır. Arılar onlarda instinkt kimi formalaşan tanıma qabiliyyəti sayəsində çiçək növlərini bir-birindən ayırt edə bilir. Bu ayırt etmə bacarığı çiçək tozlanmasını pozmamaqla yanaşı, balın tərkibinin də stabil qalmasını təmin edir. Bəşəriyyətin mövcudluğu müddətində əsrlərdir ki, öz mənəvi elmi aktuallığını itirməyən, Quranda da tozlanma, bal ekoloji tarazlığın səbəbkarları olan arıların xüsusi missiyanı yerinə yetirmələri qeyd olunur. Quranda Ən-Nəhl surəsində Rəbbimiz bal arısına belə vəhy etdi. Dağlarda, ağaclarda və insanların qurduğu yerlərdə özünə yuva tik. Sonra bütün meyvələrdən ye və Rəbbinin sənə göstərdiyi yolları hatk et. O arıların qarınlarında insanlar üçün şəfa olan müxtəlif rəngli bal çıxar. Şübhəsiz ki, bundan da düşünüb dərk edənlər üçün bir ibrət vardır. Quran-ı Kəriminin Ən-Nəhl surəsi bal arılarının Allah tərəfindən hesablanmış misionerlik funksiyasını çox gözəl şəkildə həyata keçirir. Təkcə bunu demək kifayətdir ki, dünyada balın azalması belə bir çox fiziki problemlərə gətirib çıxara bilər. Təsadüfi deyil ki, nanotexnologiyaların xüsusilə də tibb sahəsində sürətlə inkişaf etməsinə baxmayaraq, bal ilə müalicə üsulu günü-gündən öz aktuallığını artırır. Dərmanların müalicə edə bilmədiyini arı ilə müalicə etmək olur. Hələ eramızdan əvvəl 4-cü əsrdə Makedoniyalı İskəndər Hindistanda vəfat etdiyi zaman onun meydini Yunanıstana dək uzaq yolda xarab olma və iylənməkdən qorunmaq üçün bir müdrikün məsləhəti ilə təmiz balın içində aparırlar. Nəticədə meyit öz təzəliyini qətiyyən itirməyib.
Dostlar, siz də təbii və qatqısız bal axtarışındasınızsa, keyfiyyətinə 100% əmanət verdiyimiz Arzu Vüsal Hüseynzadənə min bir zəhmətlə ərsəyə gətirdiyi balı sifariş verə bilərsiniz. Qeyd edək ki, gənc Arzu Vüsal Astara ilə Lerikin sərhədində yerləşən Miki kəndində arçılıq təsərrüfatı ilə məşğuldur. Dostlar, siz də bu təmiz və qatqısız baldan sifariş vermək istəyirsinizsə, aşağıdakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edək ki, Azərbaycanın bütün bölgələrinə çatdırılma pulsuzdur. Belə dəyərli dostlar, bir videonun da sonuna gəldik. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənədək. Salamat qalın.